Azerbaycan'da Real Aikido Federasyonu'nun teşebbüsüyle 7. beynəlxalq seminar keçirilib. Müasir ve effektli özünü müdafiə sənətinin ənənəvi toplantısında idman cəmiyyətinin tanınmış simaları, ölkəmizdə fəaliyyət göstərən digər federasiyaların üzvləri və fəxri qonaq qismində Dünya Real Aikido Federasyonu'nun baş məşqçisi İgor Petroviç iştirak ediblər. Real Aikido Federasyonu'nun prezidenti Fariz Abdullayev dünyanın tanınmış Real Aikido ustalarından olan Petroviçə 7. dan qara kəmər titulunu təqdim edib. Dünya Federasiyasının baş məşqçisi İgor Petroviç Bakıdadır növbəti səfər, 7-ci dan qara kəmər ustasıdır və idmançılarımıza yeni özünü müdafiə texnikaları öyrədir, zərəsləşdirmə metodları öyrədir, həm idmançılar üçün lazımdır, həm güc strukturları əməkdaşları üçün.